Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Cəmi 47 min manata kupçalı 3 otaqlı ev əldə etmək istəyirsinizsə, videomuzu sona qədər izləyin. Evimizin yerləşmə yeri Zabrat dairəsindən Üzü Məhəmmədli dairəsinə gedən yoldadır. Magistral yola çox yaxın. Hər bir tərəfi yaşayış olan yerdə. Evin həyəti yoxdur, amma məhəlləsi geniş məhəllədir. Yəni məhəllədə maşın saxlamaq olar. Düz qapınızı saxlaya bilərsiniz. Qoşadaş evdir, beton kəmər var. Kommunallarımızın da hamısı var. Evi alıb kirayə kimi də istifadə eləyə bilərsiniz. Yəni kirayə verərək aylıq gəlir əldə edə bilərsiniz. 3 otaq 75 kvadratdır. Hər bir otağın da pəncərəsi var. Qiymət cəmi 47 min manat. Sənədimiz isə kupçadır. Evlə bağlı əlavə suallarınız olsa zəng edərək məlumat ala bilərsiniz. Bir daha qeyd edirəm, Zabrat Məhəmmədli yolundadır. Magistral yola da çox yaxın. Bu da sonuncu bir yataq otağıdır. Qiymət cəmi 47 min manat, təcili satılır. Real alıcılara endirim olacaq.